Qarabağım, 30 illik əsarətdə qan ağladı daşım dağım. 44 günə azad oldu yağlılardan Qarabağım. Mərd oğullar azad etdi canlarının bahasına, torpağı vətən eyləyən qanlarının bahasına. Neçə ata belim büçdü, neçə ana qan ağladı. Neçə-neçə körpə uşaq məzar daşın ucaqladı. Gəlin gördüm şəhidinin qanlı paltarı əynində. Daşıdı məzara qədər tabutunu öz çiynində. Ürəklər qubar bağladı qardaşların vay səsindən. Yer inlədi, göy inlədi bacıların naləsindən. Qazi oldu, şəhid oldu, yolundan dönmədi geri. Tarix yazdı tarixlərə Azərbaycan ərəkləri, Turanə Şamaxı.